Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Bak gördüğünüz kimi, yer bazarın bölümünde bak böyle bir bazar da var. Köhnədən tutmuş təziyyə kimi, her bir şey var bu kardeşler. Öyle maşın təkərlərdir, patişkalardır. Trostlardır. Boşquluq üçün zincirlərdir, belə deyim de sizler için. Boşquluqdur, rəndədir. Valla keçdir, lapatikadır və s. Nə desəniz var. O böyle sufliyakalardı. Heyvanın damını, mal damını belə deyim de, kürüməkdən ötəri ağzı enli lapatikalardı. İtlərinizə, heyvanlarınıza zincirdir. Kardeşin əlaqə nömrəsi videomuzun içində olacaqdır. Birbaşa kardeşinizinlə əlaqə saxlayasınız. Kardeş hansı nəyi desəniz qiymətləri səsləndirəcəkdir. Bu belə su suluyanlar var, su çəkmələridir. Belə haraba çəkərləridir. Rəhli boyalardır belə. Sketmə də var, banişlə də var, turşun olanlar. O balıqçılarımız üçün belə balıq ovları var, paltarları var. Evet, Lagondadır, Boyngırxandır, pulsuzla olan tərəzidir, Duruşbadır, odun doğramağa yaxşıdır. Ne qayçılardır, qıxlıqdır, baltalardır. Bıçaq tiləmək üçün bıçaq tiləmək daşlardır, kəlkidir, maladır. O belə bir demək taldır. Bak tal ne şey değilsin mesela. 80 maaş verin. Tal 80 maaş. Ha bu duruş var mı? 70 maaş. 70 maaş. Vagon daha çözülür. Ay bu sal 70 maaş. Boş. Boş. Afan maaş öldüren kim ha? Bu mu? Ha ha. Rusunçu da iyi 10 maaş dolar. 8 maaş verin. Tar maaş. Güzel kardeş, bize bir tane nömrə dedi. 070 658 14 15 14 15. Xeyirli bazarın olsun. Allah kardeşim. Allah üzərinizə versin.